Böyle bir integrala inceleyelim. Deməli, bizə verilib integral 0'dan pi böl 4'e kimi tangens x eli 2 tangens kvadratı x dx. Bu integralı həll etməkdən ötürü belə bir əvəzləmə aparmaq lazımdır. Tangens kvadratı x'a mən hər hansı bir əvəzləmə eləyək. Məsələn, tangens kvadratı x'ımız məsələn z olsun. Onda tangens x'imiz neye beraber olar? Kökün altında z, her tarafı kök altında salaram. X'imiz buradan neye beraberdi? Arktangens kök altında z. Dx'imiz onda neye beraberdi? Onun teoreması bize məlumdur ki dz bölünsün 2 kök altında z vurulsun 1 plus z-də bərabərdir. Deməli, bu apardığımız əvəzləməni integralımıza tətbiq eləsək, verilmiş integralımız nəyə bərabər olar? İnteqral sıfırdan sərhədləri müəyyən edək ilk öncə. Deməli, aşağı sərhədimiz sıfırdır. X-in yerinə sıfır yazsam, z-imiz sıfır olacaq. Yuxarı sərhədimiz pi böl 4-dür. X-in yerinə pi böl 4 yazıram, z-imiz 1 alacaq. Tangens x-imiz əvəz eləmiş kök altında z-lə. Eli 2 tangens kvadratında x'a z demişik, z olsun. Dx'imizin de yerine getirmeyelim, dz 2 kök altında z vurulsun, 1 plus z şeklinde yazsın. Bu da neye beraber olur? Kök altında z'ler gider. 2'de 1 sabitdir, karşıya sıxardaram. Qalar integral 0'dan 1'e kimi Eli 2 z bölünsün 1 plus z dz alaq. İndi bu integralı həll etməkdən ötürü Eli 2 x biz bilirik ki poli logaritmik funksiyadır bu. Bunun qiymətini bilirik ki integral 0'dan mənfi integral 0'dan 1'e kimi x ln y bölünsün 1 minus xy dy. Onda buna getir tətbiq eləmiş olsam x'in yerine z yazıram. Dəyişənimiz z. Bu şəkildə olar. Getirib indi bu Eli 2z'nin qiymətini getirib burada yerine yazsam belə bir ikiqat integral yaranar. Deməli, mənfini keçirdim qarşıya, bizdə 2-də 1 də var. O qaldı. İnteqral 0-dan 1-ə kimi. Yenə 1-də də integral oldu. 2 qat integral. Z ln y bölünsün. 1 minus z y və 1 plus z. 1 minus z y və 1 plus z d. dz dy dz dz almış olur. Ve beraber ve bu sistemi pozor. Bu integralı həll etməkdən ötürü ne edirəm? Mənfi 2-də 1 olduğu kimi qalsın. İnteqral 0-dan 1-ə kimi dəyişilən yerlərin dəyişirəm. Demək, ln y sabit kimi götürsə birinci integrala nəzərən bu şekilde yaza bilirim. İnteqral 0'dan 1'e z bölünsün 1 minus z y 1 plus z d z d y şeklinde yaza bilirim. Yani bu integral yeniliyle bu integrala beraber. Bu da beraberdir. Mənfi 2'də 1 integral 0'dan 1'e kimi ln y olduğu kimi qalsın. Bu integral 6 ifadəni mən 2 kəsr şəklində yazaram. Kəsrin cəmi şəklində yaza bilərəm. Deməli mən z bölünsün 1 minus z y və 1 vurulsun 1 plus z-in əvəzinə yazaram 1 bölünsün 1 plus y integral 0-dan 1-ə kimi yaza bilərəm 1 minus z y minus 1 bölünsün 1 plus z şəklində yaza bilərəm.
Bu da bərabərdir. Bu inteqralı hesabı əvvəl bu tərəfə qeyd edəyim, mənfi 2-dən 1, inteqral 0-dan 1 kimi ln y bölünsün 1 plus y, bu inteqralın yazabı. Z dəyişəndir, onda bunun inteqralı bizə verir, mənfi ln 1 minus z y bölünsün y verdi. Bunun da inteqralı bizə mənumdur ki, mənfi ln 1 plus z. Sərətləri bağladım. D, y-imiz də yazdıq artıq. Və sərətlərimiz 0-dan 1-ə kimidir, onu da qeyd edək. Bu da bərabər. Yenə mənfi 2-də 1 olduğu kimi qalsın. İnteqral 0-dan 1-ə kimi ln y bölünsün 1 plus y yazsın. Bu mötərizənin daxilini araşdıraq. Deməli, yuxarı sərədimiz 1-dir. Z-in yerini bir dəfə 1 yazaram, bir dəfə 0 yazaram. Yəni, bir-birindən sıxaram. Yenə, nə alaram burada? Mənfi ln 1 başa yazaram. Mənfi ln 1 minus y bölünsün y minus ln 2 almış olaram. D-y. Bu mənfiləri çıxartdım. Burada da bir mənfi vardı, müsbət edədim. Qaldı 2-də 1, inteqral 0-dan 1-ə kimi. Ln y vurulsun ln y vurulsun ln 1 minus y bölünsün. Y vurulsun 1 plus y dy. Bu birinci inteqralımız. İkinci inteqralımız yenə bu mənfi müsbət. 2-də 1 ln 2 sabit olduğuna görə qarşıya çıxartdım. Ln 2. 7 nə qaldı? İnteqral 0-dan 1-ə kimi. Ln y bölünsün 1 plus y dy. Bu da bərabərdir. Yenə bax, burada görürük ki, bu inteqralı ifadədə məxrəcə y vurulsun 1 plus y-dir. Bunu mən 2 kəsrin cəmi şəklində yazmış olsam, bunu yazaram 1 bölünsün y minus 1 bölünsün 1 plus y şəklində yaza bilərəm. Onu da verilmiş inteqralı 2 inteqralın cəmi şəklində yazırıq. 2-də 1 inteqral 0-dan 1-ə kimi ln y, ln 1 minus y olduğu kimi qalsın, y, dy çıxılsın, 1 bölünsün 2, 0-dan 1-ə kimi ln y, ln 1 minus y bölünsün, 1 plus y, dy plus bu inteqral. 2-də 1, ln 2, inteqral 0-dan 1-ə kimi, ln y bölünsün 1 plus y, dy almış olur. İndi verilmiş bu inteqralların bu inteqralımız bu 3 inteqralın cəmi şəklindədir və bunları ayrı-ayrılıqda araşdıraq. Bu inteqrala mən bir y1 deyirəm, buna mən y2 deyirəm. Və buna da y3 deyirəm. Araşdıram. Bu hissələri bozaq. Y1 inteqralımızı araşdıraq. Y1 inteqralımız nəyə bərabərdir? Verilmiş inteqralımız 0-dan 1-ə kimi ln y böl y vurulsun ln 1 minus y dy. Mən bu inteqralı eyni ilə də bu şəkildə yaza bilərəm. Ln y bölünsün y, ln 1 minus y bizə məlumdur ki, k 1-dən sonsuzluğa y-in üzəri k bölünsün k-dan ifadə edə bilərik. D-y-də olduğu kimi qaldı. Cəm işarəsini keçirdik inteqralın xaricində. 1 bölü k da var idi burada. Onu keçirdik inteqralın xaricində. Yerdə nə qaldı? İnteqral 0-dan 1-ə y üstü k-dır. Bunlar elədir. Y üstü k minus 1 ln y dy. Bu da bərabərdir. Yenə
k birden sonsuzluğa. Bize məlumdur ki, bu inteqralımızın cevabı ne verir bize? Mənfi 1 bölü k'nın kvadratını verir. Bu mənfidir, mənfini keçirdim qarşıya, burada bir mənfi. Bu da elədi, 1 bölünsün k, bu da k'nın kubu. Bu da elədi, mənfi zeta 3'e bərabərdir. Deməli, i1 inteqralımızın cevabı mənfi zeta 3'dir. Keçək növbəti inteqral, i2 inteqralı. İki inteqralı, bundan əvvəlki izahımda YouTube'da da paylaşmışam. Yəni, yuxarıdan bildiriş bölməsindən də girib baxa bilərsiniz, açıqlama bölməsində də qeyd edəcəm. Yəni, bundan əvvəlki izahdan bizə məlumdur ki, bu inteqralımızın cavabı nə bərabərdir? 13 bölünsün 8 zeta 3 minus pi kvadratı böl 4 ln 2-yə bərabərdir. Bu inteqralımızın cavabı budur. Keçək növbəti 3, i3 inteqralımıza. i3 inteqralımız nədir? İnteqral 0-dan 1-ə kimi, 0-dan 1-ə kimi, ln y bölünsün 1 plus y dy. Bu da çox sadə inteqraldır, hər səfərində istifadə edirik. Deməli, mən 1 plus y'nin yerine getirip yazarım k birden sonsuzluğa mənfi 1 üzeri k minus 1 şeklinde yazarım. İnteqral 6 ifadelerine kalır. İnteqral 0'dan 1'e kimi y'nin üzeri k minus 1 ve ln y'de y var. Bu inteqralı da bu inteqralı gördüm. Mənfi 1 bölü k kvadratıdır. Kesitim karşı ne oldu? Deməli, mənfi k birden sonsuzluğa mənfi 1'in üzeri k minus 1 bölünsün k'nın kvadratı şeklinde olur. Bu neyi verir bize? Bu bize mənimdir ki, mənfi eta 2'ye bərabərdir. Eta 2'ni mən zeta 2'ni ifadə eləmiş olsam, mənfi 2'də 1 zeta 2'ye bərabərdir. Deməli, i3 inteqralımız da buna bərabərdir. Mən zeta 2'nin də qiymətini mən yaza bilərəm ki, zeta 2 bərabərdir bu. Pi kvadratı böl 6'ya bərabər olduğunu nəzər alsam, onda i3 inteqralımızın cavabı nə olar? Mənfi pi kvadratı böl 12 olar. Getirək bu hər i1, i2, i3 inteqralını nəzərə alaq, onda nə almış olaraq? Verilmiş inteqralımız, i inteqralımız 2i1, 2i1, çıxılsın, 2-də 1, yenə, i2 inteqralımız, plus, plus 2-də 1, ln2, i3 inteqralımız. Bunların hər birinin qiymətini tapmışıq. Gətirib yerinə yazsaq, nə almış olarıq? Yenə 2-də 1. i3 inteqral, i1 inteqralımızın cavabı mənfi zeta 3-ə bərabərdir. Bunu gətirib yazıram yerinə. Edir mənfi 2-də 1 zeta 3. Mən burada bir səhv eləmişim, deməli, burada bir mənfi var idi, bu elən bir mənfi girib. Orada inteqral alanda bir mənfi yaddan çıxarmış oldu. Burada bir mənfi olur, bu da deyən müsbət və müsbət. Bunu pozaq. Artıq 2-də 1, i3 almış olduq. Daha sonra minus i2 inteqralımızın cavabı budur. 2-də 1-ə vuraram hamısını, 2-də 1-ə vursam 16 daha. 13 zeta 3 plus mənfi 2 də bərabərdir. Pi kvadratı böl 8 ln 2 plus artıq quranı pozo. Plus 2 də 1 ln 2, i3'ümüzün de qiymətini aldıq. i3'ün qiyməti mənfi pi kvadratı bölü 12.
Bunu da pozdurmam nedir? Mənfi pi kvadratı böl 12. Pi kvadratı böl artı 24 aldım. Bu da bərabərdir. Zeta üçləri bir qruplaşdırıram. Bunlara baxaq birinci. Nə alıram? Deməli, 2 də 1 də 16 da 13 çıxanda nə edir? Hər ikisinin ortaq mahiyyəti 16-dır. Mənfi elədi, mənfi 5 bölünsün, 16, zeta 3. Zeta 3. Bunları da bir qruplaşdırıram. Pi kvartı bölünsün, hər ikisinin ortaq mahiyyəti 24-dir. Burada edir 3, oradan da 1. 3 çıxdı, 2 qaldı, böldüm, elədi. Pi kvadratı böl 12 ln 2. Deməli, verilmiş integralımızın cavabı buna bərabərdir. Bu da eyniliyi ilə həm də bərabərdir. İnteqral 0-dan 1-ə kimi. Hiç ehtiyac yoxdur. İspat olundu.